Azərbaycan ordusunun əskəri şəhid olub. Martın 25-də qoşunların təmas xəttində işğalçılarla döyüşdə silahlı qüvvələrimizin hərbi qulluqçusu kiçik çavuş Abbaszadə Elşad Raqıfov oğlu həlak olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin yaxınları və azizlərinə dərin üzünlə başsağlığı verib. Müdafiə Naziri general polkovnik Zakir Həsənovun əmri ilə kiçik çavuş Elşad Abbaszadə ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif edilib. Qarşı tərəfin itki dəqiqləşdirilir.